salam olsun sənə mənim həyatımın gözəlliyi. İndi sənlə danışarkən hard olduğunu və neynədiyini bilmirəm. Hansı məqsədə doğru hərəkətdəsən? Bəlkə elə bu yaxınlardasan. Elə qonşumuz evində. Bəlkə də bir dəqiqə bir acı sözlə xətrinə deydim. Könlünü qırdığım və həmşəki kimi səsini eşitmədiyim bəndənin kənarındasan indi. Bilmirəm hardasan. Amma hardasansa bilirəm ki, elə indi məni yad eləyirsən. Bəli, məni yad eləyirsən ki, mən də səni yad eləyə bilirəm. Ay Allah, bu axşam mənim yorğun gözlərim vicdanıma utanc gətirən əməllərindən əzab çəkirdi. Və indi bu qədər utanc əməllərimlə belə sən məni yad eləyirsən. Və bu qaranlıq gecədə tək qalmayayım deyə mənə həmdəm olmasan. Həqiqətən də mövlasan, ağasan. İndiki gəlib məni təklikdən qutarmısan, qoy ürəyimi yarım açım, ağlayım və sən keç. Sən buna qadirsən. Bəli, keç mənim ömrümdən. Çünki ulduzsuz gecələr qədər qaranlıq əməllərim var. Elə əməllər ki, hər kəsin ürəyini kədərləndirir. Aşkar və gizli yaralarına məlhəm qoymaq üçün yalqız könlümün qonağı olmuş ağama salamlar olsun.